Salam, hər vaxtınız xeyir. Bugün çox yüngül, eyni zamanda da çox ləzzətli blinçik tortu hazırlayıram. Çırpma qabına 2 yumurta, 3 xoray qaşığı şəkər tozu, biraz duz, yarım çay qaşığı soda və 250 ml otaq hərarətində süd əlavə edib qarışdıraq. Ardından 140 qram un və 30 qram kakaonu üzərinə əriyək. Hamar kütlə alınana dək qarışdırmağa davam edək. Sonda 250 ml qaynar su və 1 xoray qaşığı yarım bitki yağı əlavə edib qarışdıraq və xəmir hazır. Duru xəmir alınmalıdır. Tavanı yaxşı qızdırıb mətbəx kağızı yardımı ilə yağlayaq. Yalnız bir dəfə daha sonra yağdan istifadə etməyəcəyik. Xəmirdən bir çömçə tavaya əlavə edib hər tərəfinə bərabər yayaq. Üzəri quruduqdan sonra şpatel yardımı ilə kənarlarından keçib digər üzünə çevirək. Digər üzünü yarım dəqiqə bişirməyə kifayət edir. Nap-nazik, kruzevaya oxşar, elastik blinçiklər alındı. Krem üçün 400 ml soyuq yağlı qaymağın üzərinə 400 qram krem pendir və 5 xoray qaşığı şəkər pudrası əlavə edib qatılaşana dək çırpaq. 22 cm-lik formanın kənarını və ya adi halqanı servis boşqabının üzərinə yerləşdirək. Blinçikin tünd və ya açıq üzü hansı daha çox xoşunuza gəlirsə, onu tortun üzü edin. Mən tünd tərəfi üz etdim. Blinçikləri videoda gördüyünüz şəkildə bir-birinin üzərinə doğru formanın kənarına düzək, birini isə alta yerləşdirək. Kremin 1/3 hissəsini əlavə edib hər tərəfinə bərabər yayaq. Kremin üzərinə sevdiyimiz meyvə və girə meyvələrdən əlavə edək. Mən çiyələk, naringi və qalubikadan istifadə etdim. Qalan blinçiklərin içərisini kremlə doldurub meyvələrdən düzək. Boğça şəklində büküb kremin içərisinə batıraq. Kremin qalan hissəsi ilə boşluqları və boğçaların üzərini örtək. Qalan meyvələri üzərinə əlavə edib kremin içərisinə batıraq. Üzərinə hamarlayıb blinçikin kənarda qalan yarısı ilə üzərini örtək. Kremin bərkiyib özünü tutması üçün minimum 4-5 saatlıq soyuducuya yerləşdirək. Daha sonra çıxardıb üzərini zövqə görə bəziyək və dilimlərə bölüb nuş edək. Qeyd edim ki, bu ölçülərlə 10 ədəd blinç qalındı. Tort üçün 9-unu istifadə etdim. Bu qədər. İzlədiyiniz üçün təşəkkür edirəm. Daha çox və maraqlı reseplər üçün məni Instagram səhifəmdən də izləyə bilərsiniz.